Despite unprecedented suffering. 30 ilə yaxın hərbi işğal nəticəsində Azərbaycan xalqının çəkdiyi misli görünməmiş əzablara, məhrumiyyətlərə və dağıntılara baxmayaraq Azərbaycan normallaşma gündəliyi təşəbbüsü ilə çıxış edib. Ölkəmiz qarşı tərəfə bir-birinin suverenliyinin, ərazi bütövlüyünün və sərhədlərinin bütövlüyü və toxunulmazlığın qarşılıqlı tanınması və hörmət edilməsi çərçivəsində hər iki tərəfin də gtin maraqlarına bərabər və qarşılıqlı hörmətə əsaslanan sülh təklif edib. Buna baxmayaraq müşahidə etdiyimiz tendensiya Ermənistan danışıqlara imtinasiy eləmək, götürdüyü ötəyiqlərdən son anda yayınmaq və konkret qərarlar qəbul etməkdən çəkinmək üçün danışıqların hər mərhələsində siyasi, hərbi və digər təhrifatlar törətmək üçün keçmiş təcrübəsinin təkrarlanması oldu. Beləliklə Azərbaycan və Ermənistan arasında möhkəm sülhün bərpərar olması səyləri yenidən Ermənistan revanşizm siyasətinin qurbanına çevrildi.